Haqqında söhbət açacağımız qonağımız Tacəddin Zərgərdir. İlk baxışdan düşünürsən ki, burada qeyri-adi nə var ki? Lakin onun əl işləri ilə tanış olduq və təsəvvürümüzü həqiqətən dəyişməli olduq. Gümüşdən hazırlanmış musiqi alətləri, işlənilməsi çətin olan xırda naxışlar və bu kimi digər maraqlı sənət əsərləri. Bütün bunlar 26 yaşlı gəncin yaradıcılığının məhsuludur. Başqa sahə üzrə ali təhsili olsa da, yaradıcılıq qabiliyyəti onu məhz bu sənətə yönləndirib. Tacəddinin özəl bir xüsusiyyəti var. Belə ki, o iş görərkən mütləq Azərbaycan musiqisini dinləməlidir. Özünün dediyinə görə, milli musiqimizdə qeyri-adi qüvvə var və bu qüvvə onu maraqlı zərgərlik nümunələri yaratmağa ruhlandırır. Səkkiz yaşından zərgərliyi öyrənən Tacəddin yeni ideyalarıyla bu sənətə rəng qatmağa çalışır və gəncləri də bu kimi işlərə maraq göstərməyə çağırır.